ki şair qəlbim hələ gənc idi, cavan idi. Hər sözümdə, hər qəzəlimdə vətənimin gözəlliyini, vətənimin gözəllərini tələb edirdim. Bilirdim ki, bu gözəlliklər məni həmişə yaşadacaq. Bilirdim ki, mən bu dünyada olmayanda yazdığım qəzəllər məni ölməyə qoymayacaq. Ölməzdim əgər sən kimi bir dilbərim olsa. Bir afəti can, şuxu mələk mənzərim olsa. Hər gün dolanıb başına qurbanım olardım, pərvalı sifət, uçmağa bağlı ərim olsa. Mən də sevilərdim bütün aşıqlar içində, ahuları məst edən gözlərim olsa. Köyündə mənə qoy nə bilir eyləsin əviyər, əlbəttə cəzasını çəkər. Allah şərim olsun. Biganəyə mən bir belə minnət mi edərdim?